Salam değerli izleyiciler, her birinizin akşamınız xeyir, her birinizi hoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbətdə yaşayan kardeşleri salamlayıram. Uca tanrım her birimizi korusun. Bu günleri Gəncə Ot Bazarının çəkilişinə başladık. Bugün ayın 12-si, 10-cu ay, 2024-cü il. Görək bugünkü qiymətlər necədir? Allah bazar yersinin rəhbərliyini canını sağ eləsin, Zahir müəllimin, Amir qardaşımızın. Görün, nə gözəl palyatka ilə, yəni, ot bazarı, qarşı tərəf mal bazarı. Belə akuratlı da gözəl bir bazardır. Allah var eləsin. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Çalışacağız ki, otların qiymətini öyrənək. Gözəl qardaşlar üçün qiymətləri bilsinlər ki, yəni bugünkü bazarda otun qiyməti neçədir. Xeyri vaxtı çəkilişlərimiz yox idi. İnşallah qismət olsun bu həftə bir neçə dənə bölgələrimizin bazarlarını da çəkəcəyik. İmişlini bir neçə dənə bölgələrimizin. Çox gözəl bazardır. Hal-hazırda gedirik sərdə qiymətlərlə tam ətraflı tanış olaq. Bu biz də, hə, birinci? Sarı, hə. Bu birinci üzüm qiyməti neçədir vabşı bazarda? Valla, yani, mən baxır presə var, 3 maza var, 3.50 də var. Ən bahalı pres neçədir bazarda? 5-ə də deyən var, mən 5.50 də deyən var. 5-5 yallanca. 5-5? 5.50 sən dənə-dənə verirsən, 5-ə 4 çəksənə. Yəqin ki, o gül yonca deyirlər də ona. Alıcılıq nə tərdir, vabşı var müştəri bazarda? Olanda olur onun yanında, bir incə əkdiriyor, olanda olur. Allah hamıya pul yetsin qardaşı, evet. Hər şey çətindir ümumiyyətlə. Çalışacaq ki, çəkəyir, izləyicilərimiz də qoy bir. Xeyri vaxtı bazarla əlaqəsi yoxdur, onun üçün də qoy bilsinlər. Bə bu üstü bağlı nədir? Yonca. Nesən düzdür o görə? O neçə qədər olar? Yəni ki, 5 olar. 5 manat. Deməli, dəyərli izləyicilərimiz, hal-hazırda bax, bu dördüncüzdür, bu yonca, 5 manat. Çalışaq ki, gözəl qardaşlar üçün gözəl bir... Bir taxtı şofirimiz qardaşın Allah canını sağ eləsin, hər ay istəsələr, yəni 20 dənə, 30 dənə, 10 dənə apara bilər. İstəsən əlaqən ömrəni denən, Allah canını sağ eləsin. Yəni, problemi yoxdur. O çalışdır. Bu neçə edir də bu çalışı? Yəni, 4 olan. 4 manat. Allah hamısını bazarını versin. Qiyməti imca səhər ilə gibi bilərlər. Yox, qiyməti nədir onu deyəcəyik də, abi, bazarda bu şey. Neçəncüzdür bu? 4-cü pisimdir. 4. Qiyməti nədir bu günləri? 4 modəli. Ümumiyyətlə, bazarda ən baş ot neçədir? 4.50 üstüşlüdə 1-1 satılır, belə 5 manat. 5 manata. 1-1. Yəni, ya, çom yox. Bə, o neçə cüzdür? O da eyni pisimdir. Bir satan otudur. Bu günlər bə, saman neçədir? Məsəl üçün, buğda ilə yəqin ki, arpanın qiyməti. Valla, samana nə deyim, var da, belə 1.50-yə də var, 2 manata da var. 1.50-yə 2 manata. Hə, buğda ilə arpa, fərqlənir. Elə kran qalanı çıxır, hə, 4. Bunları yəqin ki, Şəmkirdən gətirmişsiniz. Ha. Gəncənin samığından, hə, salam olsun bütün izləyicilərin hər birinə. Qiyməti neçədir, gözəl qardaş? 4.55, 4. Yəni, bugün bazarda ən baş ot 5 manatdır da. Dənə-dənə. Hal-hazırda bugünkü bazarın baxa bilərsiniz, qoy yaxından da çəkəcəyik. Tam ətraflı
Bakın. 4. üzdü. Allah hamısının ruzu bereketini versin. Deməli dəyərli izləyicilərimiz, bu günləri bazarda tam çalış 4 manat, nə bilim, baxır indi o otlara. YouTube kanallarımıza da abunə olub like verməyi unutmayın. Şey akratın sırayla. Oldu benim güzel kardeşlerim. Allah sizlerin her birinin canını sağ eləsin. Allah her birinize bol ruzu bereket versin. Malını, mülkünüze xeyir versin. Canınızı da sağ eləsin. Bugünlük Gəncə ot bazarından çəkilişimiz bura qədər. İnşallah gözəl bir video olur ki sizlər üçün olacaq. Qaçırmayın. Hal-hazırda gördüyünüz kimi.